Salam, bu videomuzda pronoun testlerini izah etmeye devam edelim. 72. teste geldik, 72'de. She has relatives in the city. She has relatives. Uşaqlar, relative sözüne bakırıq burada. Relative zəmdədə demək, özündən sonra zəm isim tələb eləyən bir söz seçəcəyik burada, seçməliyik. Yəni, another-dan sonra tək gələrdi, maçdan sonra sayılmayan, lot-dan sonra isim gəlməz, little-dan sonra sayılmayan gələr, demək, no sözü. No sözündən sonra hansı isim gələr? Bütün isimlər gələ bilər uşaqlar. Cəm, tək, sayılan-sayılmayan fərqi yoxdur, hər biri gələ bilər. Demək, getdi 73-ə bağlı, they have plum trees. Demek plum trees nədir? Plum trees cəvalı ağacları deməkdir. Cəmdə olduğuna görə burada da no sözü gəlirsəcə. Başqa cəm ilə işlənən söz yoxdur. Maçdan sonra sayılmayacaqlar, maçdan sonra sayılmayacaqlar. Sam'dan sonra cəm gəlir ama not'dan sonra sam olmaz. Yəni inkar cümləsində sam olmaz uşaqlar. No'dan sonra heç another gəlməz. Yəni bu no another yazılması yanlışdır. Onları çıxdığımız zaman bir də B variantı qalır. There was a water. Yani water sayılmıyor uşaqlar. Sayılmayan söz olduğuna göre sayılmayanlar işlenenlere bakacak. Bakacak bir tane little var burada sayılmayan. Başka hiçbir cevap yoktu. There was a little water in the river and they decided to cross it. Demek az su var idi çayda ve onlar karar verdiler bunu keçsinler. To cross it. Karar verdiler çayı keçsinler. Okay, getdik sonra 75'e. I have got information. Information. Information məlumat deməkdir. Okay, information məlumat deməkdir. Sayılmayan bir isimdir. Özündən sonra sayılmayan gələn. I have got an information on arrival. Bağışlayın, burada sual olmaz. Sual işarəsi səhvən düşüb. Demək, I have got some information olacaq. Doğru cavabımız Z variantıdır. Ən üzərdən sonra sayılmayan gəlməz. Every-dən sonra heç of olmaz. Suyudan sonra cəm gələr. Any-dən sonra sayılmayan gələr ama inkar cümlələrində gələr. Bura inkar və ya sual cümlələrində gələr. Bura yeri deyil. Onu da çıxırıq. Gəldi 76-cı testə uşaqlar. 76-cı testə. Baxırıq 76-cı testə. I have bought colored pens. Demək, colored pens nə deməkdir? Rəngli qələmlər. Colored pens. Rəngli qələmlər aldım. Mən aldım rəngli qələmlər. Rəngli qələmlər cəmdir uşaqlar. Sam cəmlə işlənir burada. Sam işlənir. Eyni inkar cümlələrində işlənir. Onu çıxıram. Evridən sonra tək gələrdi. Maçdan sonra sayılmayan isim gələrdi. İkidən sonra tək gələrdi. Yəni verilən B, C, D, Y variantlarının heç biri düz deyil. Onlar hamısı çıxdıqdan sonra da A variantı doğru olur. Və devam edirik. 77-ci testə gəlirik. I opened the door but saw in the room. Mən qapını açdım, amma gördüm, amma kimi gördüm. Qapını açdım, amma kimi gördüm görsən, heç kimi görmədim. Qapını açdım, amma heç kimi görmədim. Tərcümə ilə tapdıq bunu uşaqlar. D variantı. I opened the door but saw nobody in the room. He looked attentively but saw. O diqqətlə baxdı, amma gördü qaranlıqda. Nə gördü? Heç nə görmədi. Diqqətlə baxdı, amma gördü. Diqqətlə baxdı, amma gördü, heç nə gördü. Yəni ya da heç kimi gördü. Baxdım, baxdım amma heç nə görmədim. Oxudum, oxudum amma heç nə başa düşmədim. Yəni belə bir şey tərcümə ilə taparıq. Computer isn't. Demə, burada uşaqlar birinci kompüterə baxırıq. Kompüter tək və sayıla bilən isimdir. Demək, these sözlərini çıxıram. These sözlərini çıxıram. Onları çıxdıqdan sonra yəni qaldı ya B ya C, ya B ya Y ya A arasında qalır. Our və her-dən sonra isim gəlməsi lazımdır uşaqlar. Yəri əvəzli kimi işlənəndə qaldıq bir dənə A variantı. A variantında qaldıq. This computer isn't yours. Bu kompüter səninki deyil. Doğru cavab A variantı. Aranda oxşar bir testə gəldik. Okay, books cəmdədir. Cəmdə olduğuna görə baxıraq. Cəmdədir. Okay, cəmdədir. Zətlə zisi çıxıram. Zətlə zisdən sonra tək isim gələrdi. Onları çıxdıqdan sonra baxın. They və my burada cümlənin sonunda gəlməz. Onları da çıxdığımız zaman qaldı. A variantı. Doğrucamız A variantı. These books aren't mine. Bu kitablar mənim deyil. These books aren't mine. Bu kitablar mənim deyil. 81-ci testə gəldik. Has eaten chocolate. Chocolate uşaqlar sayılmayan isim olduğuna görə
Bakın Fiyunan Men'in çıkan üçüncü Fiyunan Men'den sonra sayılan zencelerde Little'da maç olacak doğru. Üçüncü Little'dan sonra ve maçtan sonra sayılan bilmeyen isimciler olacak. 1-4 cevabı doğru olacak. Sesler de D variantı sesebilirsiniz. Sen birinci testte D variantı doğru. 82. teste kadar geldi uşaklar. 82. teste kadar geldi. Az yol gelmemiş. Çok yol gelmiş uşaklar. Siz de çalışkansınız. Ben de çalışkanım. Hamımızın çalışa çalışacağız. Ama məqsədimiz nədir? Hamımızın öyrənməkdir məqsədimiz. Have you spent money? Money sayıla bilməyən olduğuna görə məllimə olun, məllim olun dəxli yoxdur. Amma çox oxumaq lazımdır uşaqlar. Savadlı olmaq üçün. Savadlı olanda heç kim sizi ağlada bilməz uşaqlar. Savadlı olan insan dürüst olar. Savadlı olan insan gələcəyinin savadın üstündə quran insanların gələcəyi parlaq olacaqlar. Çox oxumaq lazımdır. Savadınızdan başqa heç nəyə güvənməyin. Much little. Sınızdan sonra money gələ bilər, yəni sayılmayan isim gələ bilər. Many və few isimlərindən sonra isə üstünü düzəcəm, yəni nə gələr? Cəm gələr, onda oldu. 1-4 doğrucağımız oldu. 1-4 doğrucağımız oldu, gəldik. 83-ə gəldik. 83-ə baxırıq. Ben Caesars, Ben'in qayçıları. Benin qayçıları. Benin qayçıları cəm olduğuna görə özündən sonra cəm isim gələ bilən söz burada bir dənə ya adı ya C variantıdır. A variantında olsaydı uşaqlar amma maydan sonra isim gələrdi. Yəni may sözündən sonra isim gəlməlidir. May sözünü axıra qoyub onun üstündən keçənməli mütləq yanında bir isim olmalı. Ona görə C variantını yazırıq. C variantını doğru cavab götürürük. Are these Ben Caesar or yours? Uşaqlar, bu maydan sonra nə gələr, mayından sonra nə gələr? Bunları başa düşmək üçün uşaqlar, gedirsiniz, əvəzlik dərsi bölməmiz var, onları izləyirsiniz. Yaxşı-yaxşı izləyirsiniz ki, əvəzlik bölməsinin dərslərini yaxşı başa düşəsiniz. Bundan əvvəl, yəni incisində problemi olanlar ya da hər hansı bir sualı eləyə bilməyənlər gəlib Facebookda soruşa bilərlər. Facebooka da günə ən az 1 saat ya da yarım saat çalışıram Facebookda olum, sualları cavablayım. Bəzən özünüz həll edirsiniz, bəzi başqa müəllimlər kömək edə bilir. Ya da tələbələr öz aralarında sual cavab edib bir-birlərlə müzakirə edə bilərlər ki, bu öyrənməklə yaxşı oldu. Mən də gəlirəm bəzən axşamına göz atıb gedirəm, çünki vaxt az olur. Həm sizə video düzəltmək istəyirəm, çünki imtihanım yaxınlaşır. Həm də Facebookda otura bilmirəm bu aralar. Qüsura baxmayın ona görə. Blue jeans uşaqlar cəm olduğuna görə ya bu olacaq ya bizi di arasında bir seçim edəcəyik. Amma your sözündən sonra və my sözündən sonra axırda gəlib onları buraxa bilməliyik. Çünki bunlardan sonra your'dan sonra my'dan sonra isim olmalıdır. O zaman qaldı D variantı. These blue jeans yours. Are these blue jeans yours? Are these blue jeans yours? Bu blue jeanslər səninkilərdilər. Are these blue jeans yours? Bu blue jeanslər səninkilərdilər. It is my first visit to this city. Bu mənim ilk ziyarətimdir bu şəhərə. I know about it. Mən bu şəhərə ilk ziyarətimdir bu uşaqlar. İlk ziyarətim deyəndə orada dayanasınız. Bu ilk ziyarətimdir. Demək, mən bu şəhər haqqında nə bilirəm? Heç nə bilmirəm. İlk dəfə gəlirəmsə mən bu şəhərə heç nə bilmirəm uşaqlar. Siz də ilk dəfə getdiyiniz şəhərə. Bəlkə də nəsə internetdən oxumusunuz əlbəttə ki, getdiyiniz şəhərlər haqqında. Amma bəzən olur, yol üstü keçə bildiyiniz şəhərlər olar. Ona görə nothing, mantıqlə nothing. Life is not easy in New York for this. Bu, məşhur sualdır. Həyat deyil, asan, həyat asan deyil. Kim ki, yəni for this, onlara kim ki zəngin deyil. This, uşaqlar, tərcümə ilə burada insan olduğunu görürük. Ona görə də who qoyuruq. İnsan olanda relativ pronomlarında who qoyub keçirsiniz. Heç bir şey qarışdırmırsınız. Amma whom niyə olmaz deyirsiniz. Whom niyə olmaz. Whom niyə olmaz. Whom niyə olmaz. Bundan sonra uşaqlar xəbər gəlməz. Baxın, bundan sonra xəbər gəlməz. Bu sizin üçün bir ip ucu olmalı. Whom are whom üstəcələ verb olmaz. Bunu bilirik. 87-yə getdik. Only doctors and nurses can go into the operation room. Sadəcə doktorlar və nurse
tibb bacıları girə bilər operasiya otağına. Else is allowed inside. Başqa icazəsi vardır içəri girməyə. Else is allowed inside. Başqa kimin icazəsi var? Başqa heç kimin icazəsi yoxdur. Başqa heç kimin icazəsi yoxdur. No one else is allowed inside. Başqa heç kimin icazəsi yoxdur. Only doctors and nurses can go into the operation room. No one else is allowed inside. Başqa heç kimin icazəsi yoxdur. 88-ə gəldi. Have you got? Uşaqlar, nothing-dən sonra bir də isim gəlməz. Anything-dən sonra. Oops, hara getdi. Anything-dən sonra yenə isim gəlməz. Something-dən sonra yenə isim gəlməz. Bunların üstündən silirəm. Çünki nothing, anything, something bunların özü isimdir. Bir də isim yapışdıra bilməliyik. Every-dən sonra cəm gəlməzdi. Bunu da çıxdığımız zaman. Any sualı qaldı orada. Any, doğru cavabımız oldu any. Choose the correct variant. Have you got any questions to me? Sənin mənə sualın var mı? Deyir uşaqlar 88-də. Saxlayıram testi 88. 89-dan davam edəcəm sizə. Obsid videomuzda izah eləməyə. 89-dan davam edəcək. Testləri izləyirsiniz. Like edirsiniz videonu və paylaşırsınız. Dostlarınız sizə baxsın. Uğurlar.